Axşamınız xeyir, hörmətli izləyicilər. Efirdə mən Elçin İsmayıllı, tənqidçi jurnalist. Deməli, bizə ünvanlı sosial yardımla bağlı və digər əlillik problemi ilə bağlı ölkədə bilirsiniz, durum çox çətindir. Minlərlə, deməli, 10 minlərlə şəxsin əlilliyi Dövlət Sosial Müdafiə Fondu tərəfindən, Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ləğv olunubdur. Əsaslı ya əsassız şəkildə. Bugün bununla bağlı ölkədə kifayət qədər narazılıq var. Bu nazirlik başda Sahil Babayev olmaqla sanki insanları üsyana sürüklüyür, sanki insanları qana sürüklüyür, sanki insanları bir, belə deyək də, cəzasızlıq mühitində yaşayan bir ölkənin vətəndaşlarını son ümid yeri kimi, belə deyək də, zorakılıqlara əl atmağa sürüklüyür. Başqa yəni, yol görmür insanlar bundan bağlı ara sıra fikirlər qulaqlarımıza çatmaqdadır. Bu yaxşı tendensiya deyil, bu cəmiyyəti uçuruma aparır, bu insanları dövlətdən, dövlətçilikdən narazı salır, insanlarda qisatçılıq hissini aşılıyır. Çünki insanları bu vəziyyətdə əlini çörəkdən üzmək deməkdir bu. Evindəki son tikəsini əlindən, övladının son tikəsini əlindən almaq deməkdir. Bunun nəticəsi yaxşı olmayacaq. Bugün siyasi hakimiyyət, bugün parlamentdə əyləşən o, belə deyək də, məsuliyyətsiz deputatlar, Azərbaycanın məsuliyyətsiz hökuməti bunun fərqinə varmalıdır. Çünki tarixdən dərs götürmək lazımdır, tarixə ekskursiya eləmək lazımdır. Acıların üsyanı çox dəhşətli olur. Acılar, əgər insan qorxursa, acılar əgər bugün dinmirsə, hansısa bir formada mütəşəkkil yumruq kimi, qüvvə kimi birləşə bilmirsə, bu heç də o demək deyil ki, onlar qorxur. Əksinə qorxaq adamdan özünüzü gözləyin. Çünki qorxaq adam əlinə fürsət düşən kimi rəhm eləmir, o başını kəsir. Çünki tarixdə qulların üsyanları, acıların üsyanlarının nə ilə sonuzlandığı haqqında kifayət qədər informasiyalarımız var. Bax, bugün həmin prinsiplə Azərbaycanda Sahil Babayev, Əhalinin Sosial Müdafiəsi Nazirliyi hərəkət edir. İnsanları qana sürükləyir, üsyana sürükləyir, insanların ac qoyur, insanları səfalət içində boğur, son tükəsin əlindən alır. Həmin əlilliyi Azərbaycanda həmin insanlara verənlər, bax, bu hakimiyyətin özünün ərsəyə gəlməsində xidmətləri olan şəxslərdir, həkimlərdir, həkim komissiyalardır və s. və ilə xıllardır, onları tapıb bizə çıxarmaq lazımdır. Və yaxud geri qaytarma haqqında qərarlar qəbul ediblər, 10.000, 15.000 nə qədər pul geri qaytarmalıdır çox da. Bu, bütün mümkünsüz bir əziyyətdir. Bağanı ya çevirdin, ya öldürdün, eyni formadadır. Bir sözlə, bu Azərbaycan siyasi hakimiyyətinin özünün problemidir, özləri bilər bizdən deməkdir. Bir aktivist kimi, bir jurnalist kimi biz gördüyümüz cəmiyyətin içində gördüyümüz, eşitdiyimiz prosesləri çatdırırıq sizə, gələcəyi sizdən asıldı və məsuliyyətini də siz daşıyırsınız. Və bugün Azərbaycan dövlətinə qarşı ən böyük fəaliyyətdir. Göstərən məhz Sahil Babayevdir. Deyə bilmərik, o doğrudan da əsli ermənidir, doğrudan da ermənilərlə qohumluğu var. Hər halda bu ara sıra dövrü mətbuatda səslənir. Özü bilər kimlə qohum olar, kimlə istəyirilab Afrikalılarla qohum olsun. Ancaq məsələ burasında ki, Sahil Babayev bugün Azərbaycan dövlətinə qarşı, bugün şəxsən İlham Əliyevə qarşı ən böyük müxalifət yaradanlardan biridir, narazılar ordusu yaradanlardan biridir. Bizə növbəti belə bir özbaşınalığına bağlı, deməli, Samux rayonundan, deməli, Nəbi Ağalı qəsəbəsindən 2 aprel 72-ci il təvəllüdlü Məmmədova Qəndab Umud qızı müraciət edir. Deməli, o qeyd edir ki, onun övladı, deməli, bir əlildir və uzun illərdir ki, onunla bağlı dövlətdən yardım alıb. Ancaq son vaxtlar ona ayrılan pul kəsilib. Bununla bağlı o Dövlət Sosial Müdafiə Fonduna müraciət edib. Ceyhun adlı şəxs var orada, onunla danışıb və bu və ya digər formada məsələdən, məsuliyyətdən yayınmağa çalışır, onu aldadır və deyir ki, hansısa sənədləri düzgün təqdim etməmişsiniz, yenidən qeydiyyatdan keçməmişsiniz. Bir sözlə, insanların hüquqlarını bilməməsindən sui-istifadə edirlər. Eyni zamanda, deməli, Məmmədov Azər Fəxrəddin oğlu müraciət edir və qeyd edir ki, onun Məmmədov Cavanşir Fəxrəddin oğlu üzr istəyirəm müraciət edərək qeyd edir ki, onun qardaşları Məmmədov Azər və Məmmədov Cabir Fəxrəddin oğlu, bunlar 18 mart 72-ci təvəllüdür, 10 fevral 71-ci təvəllüdür qardaşları. Birinci qrup əlildirlər və onların da əlilliyi ilə bağlı böyük problemlər var, əlilliyini dayandırıblar. Həmin şəxs də qeyd edir ki, biz dəfələrlə müraciət etmişik. Deməli, yuxarı instansiyalara, oradan da bizə cavab verirlər ki,
Bu məsələnin həlli gecikəcək bir müddət. Gəlin danışaq. Hətta burada bir qadın müraciət edir Samux rayonundan, Nəbəğalı qəsəbəsindən. Övladı ilə bağlı Həsənovun Cəminə eyni zamanda üzr istəyirəm. Yuxarıda biz qeyd etdik ki, Qəndab Məmmədovadır. Xeyr, o onun qohumudur. O da həmin şikayətdə var. Ancaq övlad həmin əlil övlad Həsənova Zəminə Səməndər qızına məxsusdur. Və ona da hətta onu susuyurlar ki, siz 30 manata görə həyasızlıq edirsiniz. Gəlməyin bura, yoldaşına deyib siz özünüz gəlin. Və bizim bununla bağlı deməli redaksiyadan jurnalist əmkarlar Dövlət Müdafiə Fondu ilə əlaqə saxlayıblar. Ceyhun adlı şəxslə. Ceyhun adlı şəxs nəzərinizə çatdıraq ki, müvəqqəti olaraq həmin orada direktor vəzifəsini icra edir. Hazırda orada Kənan adlı şəxsdir direktor. Ancaq məzuniyyətli olduğuna görə Ceyhun onu əvəz edir. Ceyhun əvvəllər də bu ailəyə qarşı silsilə haqsızlıqlara deməli yol veribdir. Qeyd edir ki, eyni zamanda həmən jurnalist həmkarımıza da diqqətinə çatdırıb ki, sənədlər qeydiyyatından keçmiş şəxsiyyət vəsiqəsi verilib. Hansı ki, bütün bunlar hamısı nağıldan başqa bir şey deyil. Siz uzun illərdir bu şəxslərə deməli əlillik təqaüdü təyin etmişsiniz. Əlillik verirsiniz, əlavə dövlətin ayırdığı dividendlərdən bunlar yararlanıb. Ancaq nədən oldu ki, indiki vəziyyətdə bunlar sənəd yenidən tələb olundu? Və yaxud siz hamısının hesabına keçirməlisiniz. Onların kartı var, bununla bağlı onlar qeydiyyatdan keçiblər, bunun xəstəlik kağızı var, dəfələrlə həkim komissiyasından və eyni zamanda bunların sənədlərinin qaydasında olub-olmamadığı ilə bağlı yekun rəy olub və oraya əsasən də siz bunlara uzun illərdir təqaüd vermişsiniz. İndi son vaxtlar nədənsə siz öz atdığınız addımları heç cür formada əsaslandıra bilmədiyinizə görə vətəndaşı borclu çıxardırsınız. Bu ayıbdır, bu belə deyək də biabırçılıqdır. Bu ən sözün ən yaxşı mənasında əxlaqa sığmayan bir hərəkətdir. İnsanların təqaüdünü kəsmək, onun çörəyini kəsmək bu nə deməkdir? Bu heç bir məmura yaraşmaz. Bəs harada qaldı sizin vicdanınız, ləyaqətiniz, şərəfiniz? Əgər bunlar yoxdursa, heç olmasa Allah qorxusu olsun qəlbinizdə. Biz hörmətli izləyicilər həmən nazirliyi haqqında bizə daxil olan şikayətləri bir daha ictimailəşdirəcəyik. Burada biz WhatsApp nömrəmizi qeyd edəcəyik. Fotolarınızı, deməli videolarınızı, əlavə şikayətlərinizi bizə göndərə bilərsiniz. Və kanalımıza abunə olmağı sizdən xahiş edirik. Yayımı bəyənin, paylaşın və yekunda həmin müraciət edən deməli Nəbəğalı qəsəbəsinin, Samux rayonu Nəbəğalı qəsəbəsinin vətəndaşlarının müraciətlərini sizin diqqətinizə çatdırıb. Bizi izlədiyinizə görə təşəkkür edirik. İzləməkdə bizi davam edin. Həsənova Zəminə Səməndər qızı, Samux rayonunda olum. Şeyx Samanlı küçəsində oluram. Uşağım əlildir, birinci qrup əlildir. Uşağımın sosial yardım fonduna getmişəm. Üçüncü, ayın üçündə uşaqlara əlillər günündə pul veriblər. Getmişəm Endur müəllimə müraciət eləmişəm ki, mənim uşağıma 30 manat pul lazımdır. Dəv verirlər, mənim uşağıma o pulunu versinlər. Madə dedilər, sənəd təqdim olunmuyor. Mən dedim ki, Endur müəllimə, mənim o sənədlərim orada var. Mənim uşağıma ondan başqa kutu yardımları, ətdi, hamısının yardımları vaxtında olunub. Orada da qeydiyyata varımdı. Mən heç orada kimlik zad aparmağa. İndi də dedim, zəng elədim. Dedim, Endur müəllim, orada dur, gəlirəm. Dedi, yaxşı. Getdim o Sabezin qabağına. Dedi, Zeynəb xanım oradadır. Gedib sənədlərimi ora təqdim eləyərsən, orada sonra sizə pul təqdim olunar. Dedim, yaxşı. Getdim Ceyhun müəllimə bir də zəng elədim, özünü danışdı, yoxdur. Göz şəhidlərin üstünə gedib. Zeynəb xanıma getdim ora, qapıcı mən oradan az qaldı, mənə döyə qovalıya. Ki, ay xanım, nə girirsən bura, nədir, Nur müəllim yoxdur burada. Nur yox, Ceyhun. Nur dedim. Ceyhun müəllim yoxdur burada. Nəm yoxdur, de. Hə, Ceyhun müəllim yoxdur burada. Əsabilidir, de. Ceyhun müəllim yoxdur burada, özünü danışdı mən. İndi də telefonlarımı götürüb, yoldaşıma zəng edib, deyir, gəl özümüz danışaq. Xanımını gətirim ora, gətirsən ayasızlıq çıxardacaq. Xeyr ola, mən haqqımı tələb edirəm. Prezidentim onu cibindən vermir o puluma. Mənim uşağa 30 manat bir pul döy. Niyə pul döyür ki, deyir. Sənə deyir, o pul döyünü nəyə görə ayasızlıq salırsan ora. Dedim, mən uşağıma gündə 5 dənə pampres işlədirəm. Və mənə o lazımdır. Allaha and olsun. Onda deyədiyin üçün ayasızlıq salmıram, çıxar bir 10 manat ver. Mən də dedim ki, ona... Dedim, ay Ceyhun müəllim, mən onu şuama pampres pul istəyirəm. Əgər təqdim edirəm sənədlərimi, sabah gətirib, yox deyil, bir ildən sonra, mən inirəm bir ildən sonra, bəlkə ona qədər ya nəsib, ya qismət.
düğünə savağa etibar yoxdur. Mən o əlin uşağını bir dəfə sudurqa verəndə, mən ona nə qədər mən maliyyə pul tuturam? Niyə cəhamatın pulunu düzəməli vermirlər? Özünü dansıdır, pulumu da vermir. Xahiş edirəm, bu işlə bağlı mənə müraciət. Əti də bir də Bakıya getmişəm, yasamala. Zəng eliblər ki, qurbanlıqda uşağa ət verirlər. Onun sakinlə zəng eləmişəm ki, mənim uşağıma ət deyirlər, verir. İlənmiş əti gətirib sümət oluyurlar. Mən nəyəm onlardan ötəri? Sonra deyir qadınam, heç kimə demə. Üç gündən sonra gətirdilər, cibindən aldılar, mənə ət verdilər. Bakıdan özlərindən bilmirəm kimdir, nəçidir. Bakıdan iki dənə şəxsi gətirmişdilər. Uşağımı o izə qoydular, çəkdilər. Bu izə qoydular, çəkdilər ki, sənin uşağına terapiya verəcəyik, masajnik verəcəyik. Sənin uşağın birinci qrubəlidir, sudurqalı uşaqdır. Gəndən mən onun terapiyasını gördüm, nə həkimlərini gördüm. Zəng edirəm, zəng deyirəm, ay Zeyhun müəllim, və mən uşağıma terapiya ayarmışdınız. Və gəlibsiniz hər gün mənim önümdə 2 gün çəkiliş elədir. Və mən hanı o med doktora, deyir nə doktor deyir, verəcəklərdir. Bakıdan mənə zəng ediblər, gör ki Bakıdan. Deyir sənin önünə terapiya gəlir, deyirəm xeyir. Sənin uşağına masaj edən gəlib, deyirəm xeyir. Kəndin adamı da mənə heç deyiləmir. Yalandanca elətdirir, sonra da çəkiliş dalında durmur. Xahiş edirəm, bu işlə bağlı mənim işimə baxasınız. Sosial yardımlar da oturadıb deyir də hamısına. Xahiş edirəm, nə olar? Qurana and olsun, and olsun Allaha, uşağım sudurqa düşəndə bir dənə reylaniumu mən 50 manat alıram. Burada da ki, onu vermirlər. Bakıdan pesatlı kağızdan öz cibimdən alıram. Onun depakini də, onun sudurqa, hər bir şeydir. Uşaq pasiyyə xəstəsi, nətər olmalıdır ki? Onu bilən bilər. Sizdən kömək deyirəm. Xahiş edirəm, sizdən köməkdarlıq istəyirəm. Xahiş edirəm sizdən, artıq dərəcədə. Burada uşaq prezidentimin... Söyən qoruya. Mən Məmmədov Salmanşir Fahrəddin oğlu, Samux rayon sakin, Nəvalı qəsəbəsində yaşayıram. İki dənə birinci qrup qarın qardaşlarım var. Qardaş, mən Musa Beyzdən heç sabah nə yardım, nəsə bir şey görməmişəm. İndi də 21-ci ilin dekabr ayının üçündə 50-lərə pul payı var, 30 manat. Birinci qrup əlilərə. Bunlar da kisə birinci qrupdur. Bunlara verilməyib. Maraqlanmam Sabezdən Zeyhun adına şəxs mənə qayıdıb deyir ki, sən onların sənətlərini verməyibsən. Deyirəm, ay bala, sən mənim sənə soruşdum, havaq dedim. Bu bir ikinci zəkinətlər sənət verməmişəm ki, siz bunlara qayrılıq pulu verirsiniz. Təqayüd pulu verirsiniz. Amma sənətlər yoxsun, onu haradan verirsiniz siz? Nə sənət lazımdır, niyə demirsiniz, gətirib verirəm? İndi mənim bugünkü günündə bu dəqiqə iynə dərmanı pulum yoxdur. Bir maddə ehtiyacım var. Mən bunu kimə müraciət etdim, hara deyim. Adəti qurumlara üst tuturam. Xahiş edirəm, bir maraqlansınlar yaşayışımla, dolanışığımla, bunu olan şeydir. Məcbur olun, mətbuata üst tuturam. Mətbuatdan kömək edirəm ki, adiyyəti orqanlara səsimiz çatdırır. Hala müraciət edir. Beynəlxalq məhkəməyəmi çıxaraq. Ağabeyi şurasamıza müraciət edir. Hala müraciət edir. Bu Samux rayonunu biz hala çıxaraq edək. Nə qayda var, nə qanun var, nə maraqlanan var, nə bir baxan var. Nə söz deyilsədir, orada da qalır. Hamısı bir-birinin ağzına tüpürür. Xahiş edirəm, bir bununla maraqlanasın.